Bilirim. Vüsala güman kalmayıp. Demek ki sevgide bəxtin olmayıp. Talih geleceği senden almayıp. Olama. Gözyaşı keçeni qaytarmır axı. Ömür kədər içrə ölümə yaxın. Niskilə köklüyür səni bu axın. Ağlama. Qəlbində adımla yaralan qəmdən mənə də pay düşür. Kövrələn dəmdə. Biraz huzur tapaq. Nə olar ki səndə ağlama. Günahkar sen oldun ya da gözüm. Sətirlər həsr olur bax. Düzüm, düzüm. Gözyaşı şehirdə hey saldırsın. Ağlama.